dik tabanlısınız. Artıq elan elədik. Çox maraqlı, həmişə sevdiyimiz, həmişə dinlədiyimiz və yolunu səbirsizliklə gözlədiyimiz bir qonağımız var. Yolunu səbirsizliklə gözləyirsə, demək o biraz uzaqda yaşayır və onun hər gəlişi bizim üçün bayramdır və onunla ünsiyyətdə olmaq bütün deyək ki, telekanallarımız çalışır, jurnalistlər çalışır, həmkarlar çalışır ki, onun Bakıda olduğu vaxtı qaçırmasınlar və mütləq görüşüb bir hal əhval tutsunlar. Biz də bugün studiyamıza dəvət etdik. Sərxan qonağımızdır, xalq artisti. Hoş gəlmisiniz. Hoş gəlmisiniz. Sabahınız xeyir. Necəsiniz? Özünüzü necə hiss edirsiniz? Çox yaxşı, nəfər ola bilərəm. Üç tane gözəl xanım oturub. Təşəkkür edirəm. Hamı mənə paxıllıq eləyir. bu dəqiqə sizə paxıllıq eləyən deyirsiniz çoxdur. Və sənətinizə də paxıllıqlar çox az olmayıb vaxtından. Bu, deyək ki, illər ərzində o popülyarlığını qorumaq, illər ərzində o sevgini qorumaq. Burada yaşamasa belə, buradakı tamaşaçıların unuda bilmədiyi, hətta istəsə belə unuda bilmədiyi bir sənətiniz var, bir xarakteriniz var, bir imiciniz var və buna görə də biz sizə, paxıl adamlar paxıllıq eləyə bilərlər. İcazə verilir. Siz keçən il olmuşdunuz bizə və artıq bir il keçir. Nələr dəyişdi bu bir ildə, sizi görmədiyimiz bir ildə həyatınızda hansı yeniliklər var? Həyatımda yeniliklər, bir axsız o Hemingway-dən danışdınız da, həyatda həmişə yenilik olmalıdır ki, əsas, mən elə sayıram ki, əsas mübarizə insan öz-özü ilə aparmalıdır. Ona görə ki, hər insanın daxilində o düşman oturub, kiminlə sən ömür boyu mübarizə aparırsan. Və o mübarizəni aparacaq, sən görürsən ki, təmiz olursan, təmiz olur, ruhun təmiz olur, dünya görüşün təmiz olur. Və bu istiqamətdə yolun gedir, onun axırı yoxdur bu yolun. Yeniliklər nədir? Əsas bu səhnədə mənim fəaliyyətim keçir. Yaradıcılıq da, öylə balaca bir studiyam var. Orada həmişə yaradıcılıqla məşğul olursan. Və əsas insan üçün, sənət insanı üçün birisi nədir, rus edirlər, samneyniyə. Şübhə? Şübhə, hə. Həmişə geri səndə şübhə olsun. Yəni, daha yaxşı olmağa bu stimuldur da. Sən geri razı olmasın. Şübhə edirsən, yaratdığını şübhə. Nə yaxşı yazdım, nə yaxşı oxudum, yox. Bəlkə nəsə... Daha yaxşı ola bilərdi bəlkə. Bəli. Şübhə olmasa, sən inkişaf etməyəcəksən. Yəni, razı qalmaq artıq təhlükədir. Təhlükədir. Bəlkə ildə bir dəfə bir. Məsələn, nə yaxşı oldu, o da... 3 dəqiqə, 5 dəqiqə bir rahatlar. Saniyə, dəqiqə yox, saniyə. O da keçir, amma şübhə olmalıdır əmməşə. Onda sən inkişaf edirsən. Şübhə olmasa, sən bir yerdə duracaqsan, sənə də görə maraq itici tamaşaçıdır. Demək, sizi görmədiyimiz bu bir ildə həm də bir xalq artisti adı aldınız. Təbrik edirik. Bu bir ildə xalq artisti, amma çoxdan xalq artistisiniz. Xalq artisti deyəndə mən bu adlara öz münasibətim var da. Misal üçün, siz masaya bal getirəndə demirsiniz ki, bu şirin baldır, bu baldır. Mənə də elan eləyəndə Sərxan, artıq hissət lazımdır. Mən elə sayıram. Xalq özü tanıyır məni, özü seçib məni, özü öz münasibətini göstərib mənə. Artıq bu əməkdar artisti, xalq artisti yaxşıdır, dövlət qiymət verib. Amma Sərxan oxuyur, vəssalam. Bizim üçün deyil, daha xoşdur. Xalq artisti çoxdur, Sərxan təkdir. O da gözəl fikirdir. İfalarınız çoxdur və həmişə sevilir. Dediyiniz kimi, Sərxan demək kifayətdir ki, hamının yaddaşı təzələnir və bir nostalji duyğu da yaşanır. Amma bir ifanız var ki, o nə nostalji yaşadır, o bugün kimidir. Çünki çox fərqlidir o mahnınız. Ay gecikən məhəbbətim, nədir ki sirri? Yəni, bu mahnına xüsusi bir hekayəsi mi var? Yoxsa bu mahnının sirrini bilmək istəyirəm. Bu mahnını mən musiqisini yazmışam. Sözləri Tofiq Bayramındır. Bilirsiniz, mənim fəaliyyətim və
ilk addımlarım Moskvada başlayıb. Səhnə, səhnədə. Ona görə ki, təhsilimi orada almışam, gitara sinifi, sonra vokal sinifi. Və məni tez-tez, ilk dəfə də mərkəzi televiziyasına orada çıxmışam, İttifaq televiziyasına. Və gecikən məhbəti mən Utrini Poçtada oxumuşam. Bu ilk mahnıdır ki, Azərbaycan dilində məşhur verilişi Utrini Poçtada səslənsin. O qədər bunun musiqisi o sərhədləri çəkir, sözləri başa düşməsən də musiqisi vasitəsilə musiqi alıb aparır. Bəli, ona görə bu məndə bir xüsusi ifanız var orada. Və ifa. Bəli. İfa da var. Bəli. Həm də fikir vermişəm ki, bu mahnını oxuyanda Minskdə, ayrı bir respublikalarda görürəm zalda bir xanım oturub mənlə bir yerdə sözlərini deyir, oxuyur. Hələ bildim Bakılıydım. Sonra yaxınlaşdı avtoqraf götürməyə. Dedim siz Bakıdan? Yox, deyir mən buralıyam. Minskdə yaşayıram, millətim də Belarusdur. Dərs verirəm. Plastinkadan götürmüşəm. Mahnı xoşuma gəlib sözlərini öyrəşmişəm. Azərbaycan sözlərini öyrəşib, öyrənib. Hə, bu mahnını o vaxtı dövlət konsertləri olanda məni respublikaya maestro Niyazi bu dövlət konsertlərinin bədii rəhbəri idi. Və bəyənmişdi mənim oxumağımı. Necə bəyənmişdi? İlk dəfə Azərbaycanda çəkiliş olub, qubernator bağı deyilir, gömlət bağı biz deyirdik. O da filarmoniyanın həyətindədir də o bağ. Və yay idi, pəncərələr açıq, 11 mahnı çəkirlər, verilişdir. Roza Tagiyeva aparıcıdır. Suallar verir, sonra mahnılar gedir, səs də gedir də maestro kabinetində oturub, deyir, kim doğrudur belə gözəllik, qəşəng oxuyur. Köməkçəsini göndərdi, o mənə dəvət elədilər, onda biz tanış olduq maestro Niyazi ilə. O dedi ki, mən səni dövlət konsertlərinə dəvət edəcəyəm Moskvada. Bilet bulma verirdilər, sonra təyyarəyə alırdılar. O dövlət konsertlərində mən iştirak edirdim, amma Azərbaycan dilində mən oxumurdum. Ona görə ki, bütün çıxışlarım Moskvada keçirdi, İttifaqda keçirdi. Həm də təhsilimi mən rus məktəbində almışam. Və rus dilində oxuyurdum, ispan dilində oxuyurdum gitarı ilə. Və konsertlərin birində, konsertdən sonra o vaxt Respublikamızın rəhbəri Heydər Əliyev yaxınlaşdı, rəqs ansambli, hamıya nəsə deyirdi, çox sağ olun, tərifləyirdi. Mənə hamı ilə Azərbaycan dilində danışırdı. Mənə yaxınlaşanda rusca müraciət elədi. Mən də dedim ona ki, biz mənə də Azərbaycanca danışırdı. Mən, biz niyə oxumursan Azərbaycan? Mən də belə qaldım, doğrudan da Azərbaycanlıyam, Azərbaycan dilində. Gəldim bu hadisəni öydə danışdım. Mənim bibim oğlu təhsilini Azərbaycan dilində alıb. O deyir, qəşəng bir gözəl sözlər var, şeir var Tofiq Bayramın, ay gecikən məhəbbətim. Gəl ona bir fikirləş, bəlkə özünü yazdım mahnını. Hələ bir dəfəlik o mahnını yazdım, bəst elədim. Çətinlik də olmadı. Bir anda gəldi, gəldi yazdı. O söz olmasa idi, niyə oxumursan? Belə gözəl mahnı ortaya çıxdı. Kəlmə yazdırıb bu mahnını demək. Yazdım. O vaxtdan bu mahnı populyar oldu. Amma deyim sizə, o mahnı öz taleyi var o mahnını, öz həyatı var. İndi məndən asılı olmayaraq o yaşayır o mahnı. Hər kəsə bir gecikən məhəbbət var və hər kəs haradasa o mahnının melodiyası, sözləri... Bəlkə də o mahnı mənim taleyimə də təsir elədi, məhəbbətim. Bizə təsir eləyə bilir mahnı insanın taleyinə? Artıq gecikdi də məhəbbət. Amma başqa ifalarınız da olub. Niyə məhz bu mahnı taleyinizə təsir elədi? Bu nə inancdır belə? Bilmirəm. Qızlar, Sərxan bəy deyir, mahnının sözlərini Belarus xanım əzbərləyib öyrənir. Biz keçən dəfə Tarkandan danışanda deyir ki, Tarkanın populyarlığı dünyada nə qədər insana türkcəni öyrənmə həvəsi yaratdı. Bizdə niyə belə ulduzlar yoxdur filan? Biz bir neçə həftə öncə bunu qızlar müzakirə eləyirdi. Bizim belə bir nümunə
Sərxan bəy illər öncə var imiş. Həməşə olub, Rəşid bəy Butov olub, Müslüm Maqamayev olub, Polad Bülbül oğlu olub, Qaya ansambl olub. Artıq həyif ki, mən necə deyilir, axır, bu dəstədə axırıncıyam da. Bu nəsli deyirsiniz, sizin, bəli, sizin bəli. Bir... Onu davamçısını hələlik mən görmürəm. Hər şey değişdi də. O vaxtı ittifaq biri idi, musiqi mədəniyyəti ayrı cürə idi. Ayrı görə görə indi istiqamətlər biri türk istiqamətində oxuyur, biri hind, biri ərəb. Biraz değişdi. Neçə illər dediniz ki, Rusiyada yaşayırsınız, orada oxumusunuz, təhsil almışsınız. 1991-ci ildə səhv eləmirəmsə, indiki Heydər Əliyev adına sarayda konsert verdi, sonra köçdünüz yenidən Moskvaya. Yox, köçdük deyən demək olmaz. Yaradıcılığınızı orada davam edin. Mən həmişə orada Moskvada yaşamışam. Ona görə ki, getdim oxumağa, təhsilimi. Sonra əskərliyə də orada getdim. Fəaliyyətimi orada başladım. Sonra 83-cü ildən məni dəvət edirdilər bu dövlət konsertlərinə. Müvəqqəti gəlib gedirdim. 85-ci ildə Respublikanın rəhbərliyi müraciət elədi ki, qoy Sərxan belə populyardır Moskvada, Rusiyyətdə tanıyırlar onu. Qoy Azərbaycanın adı ilə geçsin də. Ona görə ki, milləti tanıdan həməşə olur alimlər, idmançılar, sənətçilər. Qoy afişada geçsin ki, Azərbaycan Respublikası. Onda da əməkdar artisti aldım. Azərbaycan əməkdar artisti. Afişada geçsin. Və mənə müraciət elədilər. Dedim, yaxşı qoy Azərbaycanın adı ilə işləyim. Amma qastrollar qalırdı. Onsuz da o qastrolları Moskvadan mənə təklif eləyirdilər. Yəni, buna baxmayaraq siz Bakı sevdalısınız. Siz Bakını çox sevirsiniz. Çox, mən Bakıda anadan olmuşuz. Bəziləri deyir, havaq qayıdacaqsın Bakıya. Mən deyirəm, mən hələ o hisslə getmişəm ki, müvəqqəti getmişəm Moskvaya. Və hər dəfə yəqin ki, Bakıya gələndə Bakını bir qədər də gözəlləşmiş və yenilənmiş görürsüz. O köhnə Bakını, öyrəşdiyiniz, doğulduğunuz Bakını, cavanlıq ruhunu küçələrdə, hansı küçələrdə, hansı məhlələrdə, Bakının hansı hissəsində hiss eləyə bilirsiniz? Harada ancaq mərkəzində. İndi qabaq metro Baksovet idi, indi İçəri şəhər metrosu. Mən orada anadan olmuşam, 134-cü məktəbdə oxumuşam. Və ora mərkəzdi, orada anadan olmuşam, orada mən hiss eləyirəm ki, mən öyrəyəm Bakıdayım. Hüzur var orada. Amma bilirsiniz, rahatlıq pozulur, səsdir, səs çoxdur. Səs ki, mərkəzdə yaşamalı artır, maşınlar artır. Özür gənclər çoxdur bizdə. Moskvada o qədər gənc bizdə çox tələbələrimiz çoxdur. Siz universitetdə yaşayırsınız, evinizdə yaşayırsınız. Biz yaşayırıq. Ekonomik Sevincin sualı məndə bir başqa bir yerə yönləndirdi. Sənət adamları var ki, hansı onları illərlə bağlayırıq biz. 60-cıların, 70-cilərin, 80-lərin ulduzu, 90-ların. Və sizin öncədən dediyi bu populyarlığı bu günə qədər bu adı Sərxan adı eşidən kimi bir diksinmə, bir maraq oyadırsa, bu artıq suallar doğurur. Nədir tamaşaçınız sizin səsinizə, sənətinizə sədaqətli? Səmimiyyət. Sədaqətliyin səmimiyyətdir. Səmimiyyət, sədaqət doğurur. Sən seçdiyin yolundan, o istiqamətdən ya sola sağa getməyəsən. Amma inkişaf etməlisən. İnkişaf etməlisən. İndi sola sağa deyəndə nə deyirəm? Rep oxu, indi rep moddur, mən rep oxu, yox. Öz yolunuzda. Seçdiyin yolunu get qabağa o istiqamətdə, get qabağa inkişaf edə. Və siz əminsiniz ki, sizin tutduğunuz 80-lərdən bugünə qədər uğurla davam etdiriz yolunuzu, müasir gənclik də qəbul edir və o cür də sevir. Məsələn, gəncliklə ayaqlaşmaq üçün bir hip-hop, bilmirəm, bir rap, bir rock, bir şey. Gənclər də böyüyür də, sonra başa düşür, musiqi nədir, lirika nədir. Biraz böyüdükdən sonra sizin dinləyiciyə çevirilirlər. İstənilən halda bir gün Sərxanı gəlirlər. Bəziləri bəlkə də başa düşmürlər, amma hiss edirlər. Hiss edirlər. Musiqi hissdir də. Bax, kitab, şiir, onu gərək başa düşəsəm, amma musiqi hissdir.
başa düşməsən də nəsə hiss edir. Tüklərin biz vurur nəsə. Musiqinin dili yoxdur da ümumiyyətlə. Məsələn, siz özünüzü hiss etdiyiniz bir gənc ifaçı varmı? Bizdə ola bilər, Rus estradasında ola bilər. Bizdə çox istedadlı gənclər. Çevrilirsiniz o səsi. Çox, eşitdiniz, biz çevrilirsiniz. Səsdən asılı deyil. Necə bacarırsan o səsinə, necə çatdırırsan. O səsi idarə etmək, o səsinə davrana bilmək. Asılıdır o səsi idarə etmək. Və beyindən asılı. İşin sırrı da oradadır. Öreylə də oxusun, gərək beyin də çalışsın. Necə sən bunu interpretasiya eləyəcəksən. Təqdimat. Texnikası olmalıdır da. Biz Ailə xanım. Hə, redaktirva ne deyirlər də, nətər onu təqdim edəcəksən. Ondan əsas təqdimatdır. Əsas təqdimatdır, amma qəbul edəndə tamaşaçı üçün fərqi varmı? Siz dünyanın müxtəlif ölkələrində konsert vermişsiniz və Azərbaycanda da konsert vermişsiniz. Azərbaycanlı tamaşaçını dünyadakı fərqli o tamaşaçı auditoriyasına fərqləndirən nəsə varmı, yoxsa eyni impulsu alırsınız tamaşaçıdan? İndi eyni impulsu alıram. Bu yaxşıdır, pisdir? Yaxşıdır. Əvvəl belə deyildi, indi deyər ki? Əvvəl o qədər təcrübəm yox idi. Və fərqi görürdüm. A, deyirdim, niyə belə Moldaviyada üçüncü mahnıdan sonra zal alqışlayırdı. Bakıda nəsə belə çətin deyə belə ağırdılar bunlar. Mühafizəkar tamaşaçıya. Hə, onlarla tez dil tapırdım da, ittifak, ümum ittifak tamaşaçı ilə. Amma indi yox, fərqi yoxdur. Bizim tamaşaçılar da artıq simicili eləmirlər. Yox, mənim təcrübəm artıq qalxıb. Tamaşaçılar işçi. Bəs necə olur? Profesionalizm artıb. O zaman alqış da artırmı? Yox, alqışlar var idi. Bu, belə obri hisslər var. Hiss eləyirsən tamaşaçını. Daha çılğın reaksiya. Daha çılğın reaksiya. Biz daha qapalı bir cəmiyyət. Qapalı. Daha hisslərimizi biruzə verməyə xoşlanırıq. Bəzən utanırdılar. Utanırıq. Səhnəyə çıxıb, deyək ki, müğənniyə gül verməyə utanırıq. Başqasından göndərdik gülü. Ki, mən ora çıxmayayım, ayıb olar ya, yaxşı düşməz filan. Bu hələ də var. Hələ də var. Biraz qapalıdırlar bizdə. Amma mən indi konsertlərimdə, çıxışlarımda burada hiss eləmirəm. Ayın 7-sində elan etmişəm konsertimi. Landmark. Landmarkdır nələ? Orada inşallah söz vermişdim. İldə bir dəfə konsert verirəm Bakıda. Gözəl. Sizcə Bakıda bəs qalsaydınız, musiqi kariyeriniz necə davam eləyərdi? Düşündüyünüz olub yəqin ki, bu haqda ki, Bakıda qalsaydım. Yox, o zaman işləmişəm də Bakıda, Bakı filarmoniyasını qalsaydım. Onsuz da gedirdim, haradan zəng eləyirlər, səfərim düşürdü oru, qastrolları orada çıxış edirdim. Fərqi yoxdur. Yoxdur sizin üçün fərqi. Amma bir az örgəşmişəm Moskvaya. Bəlkə orada daha mədəni mərkəzdir də. Daha böyükdür orada. Bəli, hələ Moskva özü Azərbaycan boydadır. Və orada imkanları göstərmək, orada daha çox konsert vermək. 9 may bayramı keçdi də bu qələbə bayramı. Moskvada, Rusiyada onu qeyd edirdilər. Orada çıxışlarım orada oldu. Açıq səhnədədir də. Orada nömrə ilində bir çıxırsan 20-25 dəqə alır. Orada bir repertuarımı da seçirsən ayrı. Mənim mahnım var, Yevtuşenkanın sözlərinə bəst eləmişəm. Balşayətdir Rusiya, böyük Rusiya. Biz o temadır da, indi 9 maydır, qələbə bayramıdır. Sonra o vaxtların mahnısını oxuyursan, Zimlianka, bilmirəm nə, seçirsən repertuarı. İndi orada çıxış eləyirsən, təmiz belə gözlərini bağlasalar, deyərlər ki, bu bizim müqənnidir. Həm də orada mən rus mahnılarını oxuyanda deyirlər, Sərxan kimi rusdan yaxşı oxuyur rus mahnıları. Deyir, sən bizimkisən, sən də russan. Deyirəm də, musiqi sərhət bilmir. Gözümüzün qabağında çox uğurlu bir kariyerisi olan Sərxan Sərxan var. Çox sevilən, çox təqdir olunan. Bəlkə bizim, təbii bizim bilmədiyimiz, Sərxan Sərxanın bir qırılma nöqtələri var, bir peşmanlıq duyduğu qərarlar var ki, o anda başqa qərar versəydim, hər şey başqa cür olardı. Varmı bizim Sərxan Sərxan həyatında o qırılma nöqtəsi? Olub belə, amma bilirsiniz, cavan olmuşam, təcrübəm olmayıb. Olub belə nöqtələr, olub, kariyerada olub.
Moskvada oldu. Hatırlaya bilərik onları? Uzun. Uzun məsələdir. Amma şəxsi həyatdan döyür o. Kariyerlə bağlı, yaradıcılığa bağlı. Hesab eləyiz ki, o vaxtı məşhur bəstəkar Tuxmanov, David Tuxmanov. Çağırıblar, mahnı veriblər ki, filan mahnını oxumalısan, zat, səni qabağa çəkəcək. O vaxtı mərkəzi televiziyadan. Amma baş redaktor deyir ki, o mahnı qeydiyyətdən keçməyib. Sən çəkilişdə o mahnını oxuma. Özü də mənə xəbər veriblər. İndi kimə qulaqasın? Baş redaktor, İmum İttifaq televiziyasının baş redaktor deyir, o qabaq belədir də, qeydiyyətdən keçməyən, Qudsaliqdən, Şuradan keçməyən mahnını efərə vermirdilər. Bədii Şura təsdiq olmalı idi. Bədii Şura. Bunlar da yol tapırlar, gənə yazırlar. O gənə pozu. Mənim də aqsaqqalım Qacı Kasimov idi. Anəkin, o bizim yerlimizdə, Azərbaycanlıdır. O mahnıların, mətnilərin, sözlərin, o deyir, Sərxan oxuma. O bizim dostumuzdur, baş redaktor dedi. İndi gəlmişəm çəkilişə, Tuxmanovun da arvadı, həyat yoldaşı Tanyadır, o da belə deyək, Tuxmanova çörək deyil. O mahnını yazmazsan, bir üç dan not qalıb, sən çörək verməyəcəm, yeməyəcəksən. O mahnını gərək ax kostümda çəkiliyib. Mən də getirdim qara cins kostüm, gitara, ispan mahnısı da. İspan mahnısı da gedir xalq mahnılar kimi. O, Şuradan keçir. Doğruq, mən o ax kostümü görəm. Siz niyə ax kostümü? Dedim, bilirsiniz, mahnı keçir. Mən çəkilməyəcəm, sizin mahnını çəkməyəcəm. Mən sənə yadıma salaram bunu. Ooo, mən yadıma yamansın. Çaldı. Belə şeylər oldu. Sonra efirdə mən getmədim. Ayrı bir yax yolanı çağırdılar, tez, qaça-qaçda çəkdilər. O mahnı getdi efirdə. Mən anəyə qədər, bəs nə oldu? Bəs baş edir. Belə də biz uduzduq. Görəm, arada mən düz hərəkət görmədim. Yazıq, kişi mahnı yazmışdı, mənə dəvət eləmişdi. Bax, belə peşmanlı olmadı. Hər dövrünün çətinlikləri var. Mən də neyinin böyüyün sözünə qulaq. Səhəm, mənim qeymlə bağlı dediniz ki, ağ qeyns, mən də qara cins. O vaxt üçün bu qədər seçim yox idi qeymlə bağlı. Sizin də çox zövqlü səhnə qeymləriniz olur. Yaxşı bir ağ kostümü var idi, Yugoslavski, o mahnını o qeymlə gərək çəkilişi, kostüm. Amma bu İspan serenadası, o velvet cins, qara, qırmızı köynək, gitarı qəşəng görsənir də. O qeymləri əldə eləmək çətin olmurdu. Sovet vaxtı biraz çətin idi bu qeymləri. Yox idi, qeym yox idi. Axtarırdıq, tapırdıq. Necə axtarırdınız, necə tapırdınız? O vaxtı belə farçovçiklar var idi. Onlar xaricilərlə əlaqəyə girirdilər. Alırdılar, tutsaydılar, iş verirdilər onlara. Kimsə xaricdən getirirdi, alver eləyirdi. Cins satanlar. Sonra o biroskalar var idi, o biroska tükanları var idi, valütlü tükanlar. Oradan nəsə alırdıq. Çox çətin idi qeymlə. Və indi necədir? Yəni, kostümların səhnə qeymləriniz necə həll edirsiniz? Qeym çoxdur, amma sən səhnəyə gərək belə qeylərsən ki, birinci sənə rahat olsun və zalda o qeymdə heç kəs olmasın. Seçilməlidir. Hə, sən eyni kostümdə üç nəfər zalda oturacaq. Sovet vaxtı daha sanıydı. O kostümda da sən səhnədə olacaqsan. Ona görə intipaşıb olmalıdır. Xüsusi hazırlıq. Seçilməlidir yəni. Xüsusi, bax, məndə bir çəngəy var, onu Avropada tikdiriblər. Gəlib öydə ölçü götürüblər, zat-zat, parçaları görsədiblər, hansını seçirsən. İçərdən də yazıblar Sərxan içərisində. Bilirəm ki, o yeganə məndə də o kəsindir. Eksklüziv. Eksklüziv sizin üçün. Sizin üçün yaradıcı mühüdə hansı faktorlar şərtləndirir? Yəni, bir insanda, bayaq danışdınız bir qədər Moskvada başınıza gələn əhvalatı, iddialı olmalıdır, ambisiyası olmalıdır, yoxsa bunların heç biri olmamalıdır, sadəcə yaradıcı mühüd olmalıdır. Bilmirəm. Yaratmaq üçün sizə nə lazımdır? Belə deyək. Yaratmaq üçün tək olmalıyam. Tək. Fikir vermişsiniz, rəssamlar tək olurlar. Həftələrlə öyə gəlmirlər. Sonra gəlir kirk baltarını arvat uşaqına atır. Gəni gedir, orada qalır. Eymalı xanada. Bəli. Biz gərək tək olaq.
Bizə heç kəs mane olmur. Hərdən bir nəsə eşidirsə, saat 1-dir gecə. Qaranlıq, durursan, tez gitaranı götürürsən, yazırsan onu ki, yaddan çıxmaz. Sakitlik və tək olmalıdır. Amma deyirlər ki, yaradıcı insanın ətrafı qadınlarla bol olur. Düz demirlər? Yox. Belə deyil. Belə deyil. O konsertdən sonra, indi veriliş demədəm, oturmuşsunuz. Amma şəxsi həyatında yox. Onda yaradıcılıq tənhalıq gətirir? Tənhalıq kömək eləyir yaradıcılığa. Çox kömək eləyir. Bəs bir insan ömrü üçün çətin deyil? Axı, insanın təkcə yaradıcılığından ibarət deyil? İnsanın da indi sənətkarın ya rəssamın yanında olmalıdır qadın. Amma o qadın gərək başa düşsün ki, bəzi şeyləri qurban verir bu şəxsə. Məsələn? Ki, hər qadın istəyir ki, özü də öz tərəfinə diqqət hiss eləmək istəyir. Əlbəttə, bütün insanlar kimi. Amma bu həmişə öz sənətindədir. Sevgisi sənətdir. Sevgisi sənətdir. Bəs bir insanı xoşbəxt edə bilməyən bəzi insan qadınlar böyük bir auditoriyanı xoşbəxt edə bilərmi? Mən istəyirəm ki, məni sevsinlər. Mənə vacibdir ki, məni sevsinlər. Mən belə kişi seçməliyəm ki, məni sevsin, mənim üçün ölsün. Amma bu sənəti üçün ölür, bu qadın üçün ölür. Belə çıxır ki, o qadın öz həyatını qurban verir bu kişiyə. Yəni, eqoistdir qadın burada? Eqoist olmamalıdır bu qadın. Bəs yaxşı, əgər evdə yaradıcı olan qadın olsa... Mən gözəldir ki, mən bu kişinin yanındayım. Belə qadınlar azdır. Bəs olur, razılaşmalıdır. Razılaşmalıdır. Belə qadın, mən tələb eləmirəm. O özü verir, könüllü. Könüllü olmalıdır. Amma desə ki, yox, bəsdir də, at o gitaranı yəz, gedək, mənə də fikir verdim. Sən onda öldün. Sənətkar kimi öldün. Onda sənətkarın... Bu əsl sevgi dəslində, yəni heç nə gözləmədən sevmək odur. Sən də ondan bir şey tələb eləmirsən, o da səndən tələb eləmir. Bəs əgər evdə həm kişi, həm qadın yaradıcı tiplərdirsə, bir-birəni necə mani? Hörmətlə, münasibətimiz, hörmətlə... Bir-birin sərhədlərini harada qoruyan sərhədlərdə var. Bu mədəniyyətdən asılıdır da, insanın mədəniyyətindən. Hər kəs öz mədəniyyətində, öz yaradıcılığına məşğul olsun. Ona görə qadın, oğlan, qız bəyənəndə bir-birini gərək bir səviyyədə olsunlar. Dünya görür. Biz niyə görə qabaq deyirlər? Hansı ailədəndir, atası kimdir? Biz deyirlər, nə fərqi var atası kimdir? Mən də o qızı sevim. Onu deyirdilər ki, bilsinə, bunların sosial mədəni səviyyəsi nədir? Bu ailədə böyüyüb, bu ailədə tərbiyə alıb ki, uyğun gəlsinlər. Bunlar bir şeyə bir görüşlə baxırlar. Sərxan müəllim, evdə həyatındakı bir qadının sevgisinə heç olmasa 50% cavab verə bilməyən, yəni sənətkar olduğunu sübut auditoriyanın sevgisinə cavab verə bilərmi? Yəni 100% cavab vermək onun borcudur. Sevgisinin haqqını verməlidir. Yox, cavab verir, amma nə formada olur o cavab? Ənənəvi insanlardan fərqli ola bilir. Fərqli olur, hə. Fərqli olur. Sigaretin üzərində yazılır ki, sigaret çəkmək sağlamlığınıza ziyandır. O zaman belə bir şüar lazımdır ki, sevimli qadın yaradıcılığa ziyan vurur. Yox, mən kateqoriklə demirəm ki, ziyandır. Hər insan özü seçir. Hər insan özü seçir. Hər insan özü seçir, özü üçün. Bəs sizin yaradıcı insan olaraq ətrafın sizə təsiri nə qədərdir? Kimlərin fikri, ümumiyyətlə insanın kimlərsə fikri sizin haqqınızda önəmli ola bilirmi? Kimlərin fikri ilə öz fikrinizi dəyişə bilirsinizmi? Axsaqqalların, məşhur insanların. Onların rəyi sizin üçün əsas olur. Əsas yox, amma fikir verirəm onların. Yəni, düşündürür. Mən hesab eləmirəm ki, mən haqlıyam hər şeydə, mən hər şeyi bilirəm. Yox, heç vaxt. Heç vaxt. Mütləq rəyləri alırsınız. Alıram. Lazımdır. Adlar çəkə bilərik mütləq, o sizin üçün meyyarlar kimdir, onların rəyini alırsınız. Tez-tez Rustam İbrahim Bekimlə görüşürük Moskvada. Mənim üçün o böyük, məşhur insandır, aqsaqqaldır. O ilə çox gözəl bir masada oturursan, lezzet alırsan.
Yəni o fikir mübadiləsi, söhbət, söhbət yeni dər, yeni fikirlər, yollar açır, yaradıcılığa yeni bir istiqamət verə bilir. Belə insanlarla oturanda hiss edirsən ki, həyat nə gözəldir. Bəs dostlarınız arasında Rusiya şov biznesindən necə? Kimlərsə var? Şov biznesindən mən əlaqə saxlamıram. Amma köhnə artistlərlə, o dövrün artistləri. Kimlər ola bilər? Kimlər var aralarında? Ha, onlar qocalıblar artıq. Mən də öncə yaşa doğmuşam da. Leşinkadır, Rataradır, sonra Gradskidir, Serovdir. Onlar o dövrün müğənniləridir də. Amma yenə də dostdur. Dostumuz, dost deyəndə tez görüşürük səhnədə də. Ha, salam, sövünürük, yani hələ sağır. Hələ oxuyuruq. Bəs müasir, daha çox Rusiyada yaşayırsınız və Rus estradasını daha gözəl bilirsiniz. Oradakı o yeniliklərlə bir, bəlkə bunu bir tətbiq eləyim, bəlkə bir gənc bir ifaçı ilə bir duet, bilmirəm, başqa bir şey. Yox, istəmirəm. Bəs Azərbaycanda necə, sənətçilərlə münasibətiniz necədir? Azərbaycan musiqi aləmində baş verənləri izləyirsinizmi? Ötən həftə Avroviziyada iştirak elədik, təəssüratlarınız necədir? Bizim bugünkü 2019-cu ildəki gitaralı mavi gözlü Çingiz haqqında nə düşünürsünüz? Çox xoşuma gəldi, çox xoşuma. Ay, ümumiyyətlə, şəhərdə gezik, o qədər gitar ilə... Oğlanları görürəm. O vaxtı tək-tək idi. Bəli. Mən birinci o gitaranı moda saldım. Bəli. İndi hər yerdə gitarı ilə bulvarı gezirsən, küçəni gezirsən, uşaqlar gitara çalırlar, musiqi tükanlarında gitaralar satılır. Çox gözəl, çox gözəl. Sərxan bir də qadın sevgisindən danışdı və yaradıcı kişinin həyatındakı rolundan danışdı. Bəs yaradıcı insanın həyatındakı övlad sevgisini hara qoyardınız? Yox, mən bir gözəl qızım var. Hər ata üçün uşaq gözəldir də. Mən deyirəm, mən sənin ana öreği ilə atanın. Gözəl bənzətmədi, çox yaradıcı bənzətmədi. O müxbirdir, jurnalistdir, qəşəng yazır, Kamila. Kamila. Çox, ata kimi mən yaxşı atayam. O da məni çox sevir. Bəs öz uşaqlığınıza üst tutsaq, sizi harada görmüş olaraq, o balaca Sərxanı harada tapa bilərik? Sərxan, biz 4 nəfər idik ailədə. 2 oğlan, 2 qız. Çox şuluq idim. Çox şuluq idim, hə. Həyit, küçə, anam deyir, bəsdir, dayı, gecədir, gəl. Həmməşə harasa düşürdüm, yıxılırdım, yaralı. Dizlərim yaralı idi. Sonra idmanla məşğul olurdum. Yax klubda, bu dənizdə avar çəkirdim. Sonra təsadüfən gitaranı eşitdim, vuruldum bu alətə. Gəldim atama, dedim ki, istəyirəm gitara çalım. Deyirsən, dəli olmuşsan. Sən 40 yaşın olur, deyəcəklər. Siz neylə məşğulsunuz? Gitara çalın. Get həkim ol, nəsə o, adam ol, institutlar. Dedim, yox, gitara, yox. Yox, 14 yaşım var idi. Hələ noyabr ayı idi, qaçdım öydən. Aha. Hara qaçdınız? Küçüyə. Gəlim, 2 gecə gəlmə. Harada qaldınız? Bağlarda, parklarda. Öz də soğuqdu, noyabr ayıdı. Mən də öydən çıxdım, bayraqlar asılmışdı. Orada Sovet vaxtı da ittifaqı ki, noyabr bayraqları qırdım, saldım altına, üstümə, bağlarda yatırdım. Sonra gizdin gəlirdim həyətin yanına, bacım çıxırdı, bir parça çıxırdı. Yerdim, gəlir qaçırdı. Anama pis oldu, deyir, yaxşı da Rəşid, qoy gəlsin, istəyir, qoy gitarı çalsın, yazıq uşaq. Yəni, demək istəyirəm ki, gəli, mübarizə burdan başlayır. Elə o sual vermək istəyirəm, səki, bax, sənət üçün mübarizə elədiniz. Mübarizə burdan başlayır. Atam o vaxtı məni sındırsaydı, yaxşı gitarı, yox, yaxşı da. Başqa nələr uğrunda belə mübarizə aparmışsınız? Çox mübarizə aparmışam. Mən seçdiyim, sevdiyim yolundan kənara getməmişəm. Çox prinsipial oluram mən. Sonra atam uşaqlıqda şuluq olmuşam. Atam mənim kəmərlə döyüb. Böyük qardaşımı yox. O əlacı olub, yaxşı dostları olub. Sözə baxan. Sözə baxan, amma atama sonra baxmayın. Mən baxmayın. Belə olur həyatda. Sonra atama deyirəm, papa...
əməkdar artistlər və sən məni uşaq deyir, döyməsin. Olmaz. Olmaz. Simul verir. Həm bir motivasiya olur. Doğrudan da belədir. Həm məşə uşaqlıqda, onda qıtlıq idi də o vaxtlar. Toğuq zad yox idi dükkanlarda. Toğuq alırdılar. Tofiqin qaraciyəri həstədir, bilmirəm. O toğuq onadır. Biz mənə çatmır. Ən yaxşı şeylər onadır. Xaricə Bolqariya onu göndərdilər. Amma valideynlərə mən baxdım. O baxmadı. Bəs niyə belə olur? Həyatın ədalətsizliyi, ədalətsiz tərəfi hiss edirsiniz. Bunu ümumiyyətlə başqa nədə hiss edirsiniz bu ədalətsiz tərəfini həyatınızda? Xüsusi yanaşma böyüklərə olur, məsuliyyət kiçiyin çiyinində qalır. Şərq ailələrindən deyə bilərəm bizdən yəni. Bəli. Deyilmi? Bunun təsiri ola bilər. Kiçik evladın bütün məsuliyyət boynunda qalır. Bəli. Deyilmi? Bəli. Bir də ədalətsizlik. Bax, bunu siz ədalətsizliyi hesab edirsinizmi? Hər nə də olsa, kiçik oğul baxmalıdır, valideynə böyük oğul baxmalıdır. Fərq yoxdur. Ümumiyyətlə, həyatda ədalətsizlik görəndə necə mübarizə aparırsınız? Bax, heç bu situasiyanı qoyduq bir qırağa. Bu doğrudan da şərq adətində sonuncu övlad baxmalıdır valideynlərə. Mənə təsir eləyir ədalətsizlik. Çox təsir eləyir. Cəmiyyətdə olan da ədalətsizlik, məhəllədə olan hər yerdə. Mən, bilirsiniz, özümü hiss eləyirəm dünya vətəndaşı. Ki, dünya bizim öyümüzdür. Və qoy bu dünya bizim küçəmiz, məhəlləmiz, şəhərimiz, respublikamız təmiz olsun, pak olsun, hava təmiz olsun. Səsküy də bu çirkdir. Səsküy də bizi kirk kimi gəlir, dolur qulaqlarımıza. Sakitli olsun, insan mədəni olsun, öyündə təmizli olsun. Bəziləri var, öylərində təmizdir, qırağa çıxır, zibilliyə fikir vermir. Mənə o qırağda olan zibillik çox təsir edir. Niyə belə olmalı? Ona görə hər insan özünü belə hisslə yaşasa ki, ətrafını gözəl eləsin, təmiz eləsin. Gör, nə qədər dünyamız təmiz olar. Əslində öz əlimizdədir. Həm mənəvi olaraq, həm fiziki olaraq. Ona görə də onu televiziya zat bunu həmişə deməlidir. Bizdə artıq bu musiqi verilişlər çoxdur. Biraz tərbiyə də vermək lazımdır gənclərə. Ay toyda bu fəlkəs belə oxudu, buna söz atdı. Bu düzgündür. Bu düzgündür. Həyatda illər keçsə də heç dəyişməyən dəyərləriniz var? Varsa hansıdır. Birini bildik ki, mübarizə aparmağı sevirsin. Mübarizə sizin üçün əsas dəyərdir. Mübarizə başqa nə var? Keç vaxt var. Vətəndaş borcumdur. Hətta belə deyər. Mübarizə olmaq. Başqa nə var heç dəyişməyən dəyərləriniz sırasında? Sağlamlıqla məşğul oluram ömür boyu. Çalışıram. Neylə mübarizə gərək insan aparsın? Bizim nəfsinə. Sonra bu qidalara fikir versin. Hər şeyi atmasın orada. Ki, mən belə fikir eləyirəm ki, əsas o qidalar insanın öyünü yıxır. Çox yemək, nəfsini saxlaya bilmir. Az yemək lazım. Başı yeməyə fikir o qədər verməyir. Biz bilirik ki, siz sağlam həyat tərzi keçirirsiniz. Amma mən sağlam, dadlı yeməkləri sevirəm. Amma qaydasında olmalı. Hər şeydə qayda olmalı. Necə yiyirsiniz? Nələri daxil etmişsiniz həyat tərzinizə? Nələri çıxartmışsınız? Bilə bilərik. Təmiz su, saf su olmalıdır. Birinci. Həməşə səhər-səhər sudan başlayır. Sonra tənbəlli gərək eləməyəsən, özün şirələri çəkəsən. Bəziri tənbəlli eləyəsən, sonra onu yumaq lazımdır. Həməşə o şirələri, ömür boyu mən şirələr içirəm. Baxır da, balqabaq çıxanda balqabaq şirəsi qəşəngdir, kökdir, almadır, hər şeyi mən... Çox belə yeməmək, sonra induşka əti çox sevirəm. Qabaq bizdə yadımdadır da, öydə ət yeməyi olmayanda dirdi xorey yoxdur. Elədir, indi də elədir. İndi mən ət yemirəm. Ət, yox, yiyirəm, filan yerə qonağı getdim, filan restorana zada, orada kebabdıza da, amma öydə ətmə, induşka yiyərəm. Bakıda gözəl toğulardır, Bakının toğuları çox dadlıdır, Moskvada belə toğu yoxdur. Buradan ora toğu aparırıq. Doğrudan. Başqa nə aparırsınız Bakıdan yedəndə? Başqa lavaş aparırıq, toğu aparırıq, indi nar olanda nar aparırıq.
Hər halda o ağız dadı bir Azərbaycanlı danışır. Ömrü boyu Moskovada yaşamış Azərbaycanlı və ağız dadını özü ilə insan gəzdirir. Yəni. O meyvəni də, o yeməyi də, o suyu da. Moskovada da Azərbaycanlı çoxdur. Biz həmişə münasibətdəyik, dostlar, çox qardaşlar. Ona görə dili də itirmirik. O dil məsələsi mən toxunmaq istəyirdim. Yəni çox olur, yəni çox rastımıza çıxır. Bir müddət xaricdə yaşayan Azərbaycanlılar dildə problem yaradır, amma sizin belə səlis nitqiniz heyran qoyur ki, onu itirməmisiniz. O daimi ünsiyyət saxlamağın nəticəsidir bu. Səhra mənim, sizin ifanız əksər insanlarda, xüsusilə bizim valideynlərimizdə bir nostalji duyğusu yaşadır. Sizin özünüzün necə xiffətin çəkdiyiniz bir dövr var mı? Həyatda nəyinsə xiffətin çəkirsiniz mi ümumiyyətlə? Bir az çəkirəm, demək olar, o illər də, o illər, parlaq illər o 80-ci illər idi. Mən üçün hər şey yaxşı idi. Sənət də düz qurulmuşdu. İndi bir vəziyyət belədir, çoxsa itirib özünü. Meyarlar dəyişib sənətdə. Bəli, amma yenə də deyirəm ki, mən öz yolumla gedirəm və hələlik tamaşaçı qabul edir bunu. Deyişsəm, deyəcək, biz Sərxan aradır, Sərxan yox oldu. Qəbul etməyəcək. Qabul etməyəcəklər səni. Qabul etməyəcəklər. Həm də siz teatral sənətindəsiz də, həm də hələ görüşdən də çox şey asılıdır. Səhnə mədəniyyətindən, nə tər çıxış eləyirsən, nə tər söhbət eləyirsən, nə tər qurursan öz çıxışı, öz konsertinizi, proqramı, mahnıları necə qurursan, dinamik necə gedir, ona çox böyük fikir verirsən. Özüm qurursam o ssenariyanı ki, əsas hansı mahnı ilə başlayacaqsan, hansı ilə qutarılacaqsan. Səhəm, mən bir az əvvəl bir fikir işlətdiniz ki, uşaqları bir az da tərbiyələndirmək lazımdır, bütün günü oxumaq olmaz. Həmin dövrlərin musiqisi həm də bir gəncləri tərbiyələndirirdi. Musiqinin belə bir missiyası var idi. Var idi. Çox zövqlü seçilirdi və insanlar hətta necə sevməli musiqidən öyrənirdi. Çağdaş musiqi başqa bir mesaj ötürür, sizcə yox? Qabaq, profesionallar yazırdı da musiqini, yəni, məstəkarlar. Yəni, bu tendensiya bütün dünyada gedir, görürük ki. Bütün dünyada gedir. Bəli. Bütün dünyada gedir. Ozu da indi internet var. Siz istəsəz burada bu yandan bağlayacaqsınız, o yandan internetdən açılacaqlar. Bəli. İdarə eləmək mümkün deyil artıq. Mümkün deyil. İndi, nətər indi, klasik musiqi ən yüksək musiqidir də. İndi necə biz deyək ki, Beethoven-ı qulağısız, Mozart-ı qulağısız. Çətindir bu, çətindir. Kütləli şəkildə həmişə qələbə gəlir də bu musiqi. O ki, bazarlara gedirsən, oradan gəlir səs, buradan bu masiv, kütləli bu mədəniyyətdir. O çətindir oyuna mübarizə aparmaq. Deyə bilərim ki, onda hər sənətkar öz dövründə bir musiqi tərbiyəsi prosesində bir məsuliyyət daşıyır. Bəli. Və bu özü-özünə məsul, mənim təqdim etdiyim, mənim ifa etdiyim musiqi o dinləyən gənc beyinlərə necə təsir və onlarda hansı musiqi zövqü formalaşdırır? Sənə bu səhnə verilib 2 saatdır. Səndən asılıdır, nə oxuyacaqsan? İstəsən o kütləvi fason mahnılar oxuya bilərsən. Var bir ciddi bir mahnılar, qəşəng, sözləri qəşəng olsun musiqisi. Səndən asılıdır. Əgər sən sevən musiqi ilə, sən bəyənən musiqi ilə o tamaşaçını əlvə alsın, bu qələbədir sən üçün. Demək ki, keyfiyyətli musiqiyə üstünlük verirsiniz. Maraqlıdır, keyfiyyət anlayışını həyatınızda bütün sahələrdə mi tətbiq edirsiniz? Həmişə mi keyfiyyətli? Bütün sahələrdə. Qeymdə, sonra danışmaqda, ifaçılıqda, hər şeydə. Çalışıram. Bilmirəm, nə tər çıxır, amma çalışıram. Nümunəvi yaşamaq bəs çətin deyil. Hər şeydə keyfiyyət axtarmaq, hər şeydə mükəmməlliyi axtarmaq çətin deyilsin üçün. Çətin deyəndə bu həyatdır da. Bu, sən gərək hərəkətdə olasan, inkişaf edərsən. Yəni, bu inkişafə sövq edir insanı.
Bəli, səhər başlayırsan yollu gedirsən də. Biraz sağlamlıq, biraz bu, biraz piyada gezmək lazımdır çox. Sonra yaradıcılıq, hərəsindən biraz gündür keçdi. Ay oturasan divanda televizora baxarsan, yox. Elə şey yoxdur. Amma imtinalar olur artıq. Keyfiyyət istəyəndə imtinalar da etməli olursunuz. Olur. Çox şeydən imtina edirsə. Siqaret, içki, bilmirəm nələr. Yəni, sırf bir sağlam həyat tərzi sürürsünüz. Bəli. Sırf sağlam həyat tərzi sürürsünüz. Bəli, və bu sağlamlığı təkcə o qida ilə və yaxud da ki, idmanla deyil, eyni zamanda düşüncələrinizi də sağlam. Münasibət. Yaxşı, təmiz münasibət olsun. Yəni, sağlamlığı hər yeri tətbiq edirsiniz. Maraqlı insanlarla münasibətdə olarsan, onda çox gözəldir həyat. Sizin yaradıcınızda bir də filmlər var az sayda da olsa. Olub, amma mən özümü... Keçmişdə musiqi müəllimi kimi xatırlayıram. Musiqi məktəbi maraqlı idi ona görə ki, film özü musiqi filmi idi. Və birisi, əvvəl imtina etdim, sonra Tofiq Quliyev də bu yandan, o yandan Qacı Qasimov dedi, yox, çəkil. Razılıq verdim, amma dedim, ssenariyada dəyişiklik olmalıdır. Xoşuma gəlmirdi. Orada filmin adı şeydi, Truba Zavod. Truba çağırır. Bir de o nədir Truba çağırır? Yazız, qəşəng olsun musiqi müəllim. Öz şərtlərimi qoydum. Onu yerinə getirdilər. Çəkildik. Çəkiləndə Tofiq, rəhmətli Tofiq İsmail deyirdi. Sən bu sinifdə Sərxan Müqənni deyirsən. Musiqi müəllimsən. Sən belə şeylər eləmə. Orada da auditoriya var balaca və orada da özünü səhnədə hiss eləyirsiniz. Eləyirdim, hə. Sonra ikinci film oldu o, Təqib. Orada təmiz dramatik rol idi. Çətindir, çəkilmək çəkindir. Mən özümə aktor sayırım. Aktor sayırım, amma artist sayıram, səhnə. Səhnə, artist, musiqi artist sayıram. 100%. Amma aktor ayrı bir sənətdir, ayrı sənətdir. İyun 18-i çox yaxında da doğum gününüzdür. Sizi bir də görməyə bilər, ona görə bəri başlar. İndən təbrik eləmək istəyirik. Ürəyiniz cəhillər arzulayıraq. Ümid edib bu dəfə də Bakıdan gözəl hisslərlə ayrılır. Hər dəfə dəyişirmi o Bakıdan ayrıldığınız hisslər? Dəyişir, gözəlləşir Bakı. İnsanlar da şəhərini görürəm, sevirlər, orada dörd gündə o qədər... Daha təmiz görürsünüz. Təmiz görürsənirəm. Bir konsertiniz olacaq, konsertinizə də uğurlar arzulayırıq sizə. Çox sağ olun, hamını dəvət edirəm. Fərqləri mi hər dəfə repertuarınız? Repertuar bilirsiniz. Nələr dinləyə biləcəyik? Əsas, öz yazdığım mahnılar olacaq, əsas, 90%. Bəzi də vaxtlar ayrı bir bəstəkar. İyunun 7-sində. İyunun 7-sində. Landmarkdə. Doğum günü yaxın qalmış. Keçmiş illərdə yazan mahnılar da olacaq. Yeni mahnılar da olacaq. Əminik ki, gözəl bir repertuar hazırlamışsınız. Romanslar olacaq. Mən konserti bloklarla düzürəm də. Bloklarla gedəcək. Təmiz estradı, sonra roman, sonra xarici mahnılar, xarici klasik mahnılar. Sizə təşəkkür edirik. Təşəkkür edirik. Maraqlı uğurlar arzulayırıq. Dəvətimizi qəbul etdiyiniz üçün. Bir ayrıca təşəkkür edirik və tamaşaçılara da gözəl bir musiqi ziyafətində iştirak etməyə dəvət edirik ki, bu mahnıları qaçırmasınlar. Çox sağ olun. Yaxşı bir həftə sonu arzulayırıq. Həm sizə, həm də tamaşaçılarımıza sağolaşırıq. Sizinlə salamat qalın. Sağ olun. Qonağımız xalq artisti Sərxan Sərxan idi. Gələn həftə davam edəcəyik. Diktabanlaydı. Sağ olun.